Videonu izleyen herkesten videonu beğenip kanala abone olmağı xahiş edirik ve haberleri izleyerek fikirlerinizi rəy bölmesinde qeyd edin. Əmək haqları ve pensiyaların artırılması ile bağlı Nazirlikdən şad haber. Artımlar geniş miqyaslı olacak. Prezident İlham Əliyevin imzaladığı əhalinin sosial rifahının qorunması sahəsində əlavə tədbirlər haqqında sərəncamdan irəli gələrək sosial artımlarla bağlı növbəti 2 ay ərzində təkliflər hazırlanmalıdır. Bu artımlar əsasən əmək haqlarını, əmək pensiyalarını və sosial müavinətləri, eləcə də təqaüdləri və digər sosial ödənişləri əhatə edir. Oxu24.com xəbər verir ki, bunu reporta açıqlamasında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov deyib. Onun sözlərinə görə artımlar geniş miqyaslı olacaq. Təxminən 1 milyon 800 min nəfərədək vətəndaşımız bu artımdan yararlanacaq. Hazırda növbəti ilin dövlət büdcəsinin müzakirəsi gedir. Düşünürük ki, proseslər paralel aparılacaq. Gələn ildən yeni artımların şahidi olacaq. Nazir müavini xatırladıb ki, sosial artımlar 2019 və 2020-ci illərdə də olub. Bu artımlar həmin sosial islahatların məntiqi davamı olacaq.